Xoş gördük dəyərli izləyicilər, sorğu sualdasınız. Sorğu sual verilişinin bugünkü mövzusu təhsil və təhsildəki yeniliklərdir. Bununla bağlı olaraq təhsil şöbəsinin əməkdaşı qonağımızdır. Xoş gördük Yanar müəllim, salamlayırıq sizi. Çox sağ olun, mən də tamaşaçılarımızı salamlayıram. Sizə də öz təşəkkürümü bildirirəm ki, həm sizin televiziyaya, təhsilə diqqət ayırmışsınız və bugün məni bura qonağa çağırmışsınız. Təbii ki, təhsil cəmiyyətin ən həssas sahələrindən biridir və həmçinin də daha çox diqqət tələb edən sahələrindən biridir. Və təhsildəki hər bir dəyişiklik, hər bir yenilik, hər bir ailəyə, hər bir şəxsə aid olan bir məsələdir. Çox sağ olun. Əslində biz ötən həftədən elan eləmişdik ki, bu həftə çəkilişlərimiz gedəcək və verilişimizin qonağı təhsil şöbəsindən olacaq və izləyicilərimiz bizə öz suallarını ünvanlayıblar. Və verilişimiz əsasən də izləyicilərin sualları əsasında tərtib olunur. İlk sualımız, izləyicilər daha çox narahat edən suallardan biri, şagirdlərin dərsə hazırlığı və summativ qiymətləndirmə zamanı balların hesablanmasıdır. Bildiyimiz kimi, Anar müəllim bugünə qədər 4-5 yazılırdı və yaxud da ki, dərslərə necə hazırlanmağa barədə uşaqların gündəliklərinə, şagirdlərin gündəliklərinə qeydlər olunurdu. Amma artıq bal sisteminə keçilib. Bu ballar necə hesablanır? Deməli, biz hamımıza məlumdur ki, artıq 2008-ci ildən etibarən artıq Respublika ərazisində yeni təhsildə yeni islahatlar aparıldı və kurikulum adlı yeni konsepsiya qəbul olundu ki, bu konsepsiya ilə artıq yeni dərslərin təşkili, qiymətləndirmə sistemi və s. sahələrdə təhsildə yeniliklər oldu. Və təbii ki, ənənəvi əvvəlki bazı təhsil sistemində Sovet dönəmində olduğu kimi qiymətlər 4-5 ilə şagirdlər qiymətləndirilirdi. Lakin indi artıq səviyyələr müəyyənləşdirilib və bu səviyyələr üzrə şagirdlərimiz qiymətləndirilir. Və qiymətləndirmə artıq təhsil qanunvericiliyində göstərildiyi kimi 3 formada aparılır. Bu, diagnostik qiymətləndirmə, formativ qiymətləndirmə və summativ qiymətləndirmədir. Adlarından məlum olduğu kimi diagnostik qiymətləndirmə ilkin şagirdin biliyini qiymətləndirilməsidir. Formativ qiymətləndirmə gündəlik olaraq şagirdin dərsə hazırlıq prosesinin qiymətləndirilməsi izlənilir. Və bu formativ qiymətləndirmənin də özünün 4 səviyyəsi var və 4 səviyyədə şagirdin biliyi müəyyənləşdirilir və o hansı səviyyədə dərsi mənimsəyibsə, hansı səviyyədə ona verilən təhsili qavrayıbsa, o müəyyənləşdirilir. Digər mərhələ isə sonuncu mərhələ olan summativ qiymətləndirmədir. Və təbii ki, bu summativ qiymətləndirmə də iki hissəyə bölünür və bunlar kiçik və böyük summativ qiymətləndirmə adlanır bu hissələr. Kiçik summativ qiymətləndirmələr dərsin hər hansısa bir mərhələsinin, hər hansısa bir bölməsinin sonunda, çünki o dərslərdəki proqramda müəyyən bölmələr verilir, həmin bölmələrin sonunda şagirdlərin biliyin qiymətləndirilməsi aparılırdı. Bu, kiçik summativ qiymətləndirmədir. Böyük summativ qiymətləndirmə isə bir tədris ilə ərzində 2 dəfə, yəni birinci yarım ilin və ikinci yarım ilin sonunda həyata keçirilir. Və bunlar da əsasən test və digər yazı işi formasında şagirdlərlə aparılır. Və hamımıza yaxşı məlumdur ki, artıq ötən ilin dekabr ayının 28-də Təhsil Nazirliyinin kollegiyasının iclası oldu və kollegiyanın qərarı ilə Respublikada yeni, daha yeni mütərəqqi bir qiymətləndirmə sisteminə keçirildi. Və burada hamımızın bugünkü gündə də əraqsız da ötən ay birinci yarımının sonu ilə əlaqədar qiymətləndirmək aparılırdı. Bu, daha geniş bir mövzunu əhatə elədi. Demək olar ki, hər yerdə bu sistemdən danışılırdı. Bal sistemi idi və bal sisteminə keçirildi. Ancaq bu o demək deyil ki, o həmişə olduğu kimi o böyük summativ qiymətləndirmələrdə və ümumiyyətlə summativ qiymətləndirmələrdə verilən qiymətlər ləğv olundu. Xeyr. Eyni zamanda bu qiymətlər, yəni 4, 5, 2-dən 5-ə qədər olan meyarlar yenə saxlandı. Lakin bunların qarşısında eyni zamanda şagirdin həmin fənlərdən aldığı ballar da göstərilir. Və bu balların hesablama qaydaları qərarla müəyyənləşdirildi. Və bu da nədən irəli gəlir? Əvvəlcə mən bunu qeyd edim ki, çünki bizi təhsil şöbəsinə, ümumiyyətlə təhsil sistemində olan bütün orqanlara müraciətlər nə idi? Xaricə təhsil almağa gedən şagirdlər,
Hansa mesela şimdi komşu Türkiye Respublikası'ndan bize senet getirdiler ki ben Türkiye'de Hansa bir tahsil müessesine, ister Ali tahsil müessesi olsun, ister diğer bir tahsil müessesi olsun, orada senet vermek istedim ve orada bana Hansa bir blank təqdim olunub. O blankta benim tutaq ki, riyaziyyat fənindən mi, fizika fənindən mi və digər hansısa bir fənindən qarşısında balım göstərilib ki, burada bal yazılmalıdır və bu sənəd tam da olmasa problem yaradır. Və bizdə də bal sistemi yox idi. Yəni, bu həm beynəlxalq təhsil sisteminə inteqrasiya olunmaq məqsədilə və bir çox ölkələrdə bu var, bu məqsədlə həyata keçirilir və digər tərəfi də ondan ibarətdir ki, şagirdlərin biliyinin qiymətləndirilməsi tutaq ki, hər hansısa bir şagird 5 alır. Ancaq 2 nəfər biz 5 alan şagirdi götürdükdə, bunların ikisinin də arasındakı 5-in arasında da müəyyən qədər fərq var. Və bu bal sistemi artıq onların daha hansının güclü və daha hansının zəif olmasını müəyyənləşdirir. Yəni, bu sahədə daha geniş danışmaq olar. Mən onu deyim ki, deməli, şagirdlərimiz izləyirsə və valideynlərimiz üçün də əsasən maraqlı olar ki, bunların hesablanma qaydasında mən deyim, deməli, kollegiyan çox qərarı ilə... Çox üzr istəyirəm, Anar müəllimə, niyə görə bu sual ortaya çıxıb? Hı-hı. Yəni, valideyn deyir ki, baxırlar, əsasən bu olduğu böyük summativinin qiymətləndirmənin qiymətlərinlə tanış olanda valideynlər. Orada göstərilib ki, 70 neçə balsan da qabağını yazıblar 5, 80 neçəsə də 5 və 100 bal da 5. Yəni, bu, bəli, mən onu izahatını vermək istəyirəm ki, deməli, o müəyyənləşdirilmiş o meyarlarda belədir ki, deməli, 0-30 bal arası toplayan şagird işi qiymətinə ekvivalent götürülür, bərabər götürülür və onun qiyməti ilə yanaşı, deməli, onun həmin fənnə, tutaq ki, Azərbaycan tarixi fənnində verdiyi o imtihanda, belə deyədi, summativdə götürdüyü qiymət 28 baldır, tutaq ki. 28 bal yazılır və qarşısında da işi qiymət. Çünki 28 bal işi qiymətə bərabər tutulur. Mən indi o faizlərlə demirəm, çünki indi tamaşaçılarımız üçün daha anlaşıqlı dillə demək istəyirəm onu. 31-dən 60-a qədər olan bal 3 qiymətə bərabər olur və tutaq ki, 60 bal alan şagird və 31 bal alan şagird. Demək olar ki, aralarında 30 bala qədər fərq var. Ancaq hər ikisi 3 alır. 61-dən 80-ə qədər olan, 80-də daxil olmaqla balla qiymətləndirilmiş şagird eyni zamanda 4 qiymət almış hesab olunur. 81-100 bal arası 5 qiymətə bərabər olur. Və beləliklə artıq aydın oldu ki, bizim bal sistemimiz 100 ballıq sistemdədir. Və bu 100 bal sistemində 0-dan 100-ə qədər olan hər şagirdin aldığı bal buradan hesab olunur. Tutaq ki, mən siz dediniz ki, 72 bal toplamış şagird avtomatik olaraq o çevrilir 4 qiymətə. Yəni, bununla da yanaşı şagirdin kiçik summativ qiymətləndirmələrdən də göstərdiyi qiymətlər, aldığı qiymətlər toplanılaraq bizim de xüsusi hesablama vasitəsi var, o müəllimlərimiz hamısı bilir. Oradan onun yarımillik qiyməti də müəyyənləşdirilir. Yəni, bütün o summativ qiymətlər hamısını cəmi toplanaraq bölünür 40-a və bir də böyük summativ qiyməti bölünür 60-a və onların da cəmi verir həmin yarımillik qiyməti. Yəni, orada çıxan bal da həmin qaydada hesablanır və qiymət də həmin qaydada hesablanır və burada heç bir çətinlik yaratmır. Düzdür, yeni bir islahat həyata keçiriləndə ilk öncədən çətin qarşılansa da, özəl ki, sonradan vərdiş olduqca, həmin sistemə öyrəşdikcə, görünür ki, burada daha rahatdır və daha effektiv nəticəsi olacaqdır. Yəni, başqa bu sahənin bağlı hansı suallar varsa, cavablandırılır. Məlim, inanıram ki, yəni, tamaşaçılar kifayət qədər aydın cavab aldılar. Növbəti sualımız ədəbi dil normaları ilə bağlıdır. Bu, axır vaxtlar daha çox valideynləri narahat edir. Yəni, bir şagirdin məktəbə gedib və orada hansısa bir ləhcəni tapmasından çox nigarandılar və diqqətə çatırlar ki, sonra bunlar uşaqlar ali məktəblərə gedəndə bu təhsil ocaqlarında onlar üçün problem yaradır, ünsiyyət problemləri yaradır, uşaqda ləhcə formalaşdığına görə ünsiyyətdən qaçır. Bununla bağlı, yəni məktəblərdə müəllimlər bu ləhcə ilə mübarizə aparırlarmı həm özləri ilə, həm uşaqlarla? Təbii ki, bir neçə gündən öncə dil günü kimi qeyd olundu və dil
Konstitüsyamızda da buna dikkat edilir ki Azerbaycan Üstün Arasında esas devlet dili Azerbaycan dilidir. Ve bu dilin normalarına bütün sahelerde olduğu şimdi tahsil sahasında da dikkat edilir. Ve tahsil sahasında derdim ki belki diğer sahelerden daha çok dikkat edilir. Ve tabii ki bizde hamımıza yaxşı məlumdur ki Azerbaycan müxtəlif bölgelerden ibarətdir ve her bir bölgenin de özünə məxsus ləhcəsi, şiveleri ve danışıq formaları var. Ancak tabii ki bunun təhsildə heç bir adiyyatı yoxdur. Təhsildə bütün ədəbi dil normaları tam forması ilə, qramatikası ilə, demək olar, bütün tələblər netsə onu əhatə eləməklə o qaydalar riayət olunur və şagirdlərimizə bizim dilçi müəllimlərimiz tərəfindən yüksək səviyyədə bu dilin bütün qaydaları izah olunur, öyrədilir. O cümlədən digər fənləri tədris edən müəllimlərimiz də dil normalarına daha çox diqqət yetirirlər. Təbii ki, istisnalar var, istisnasız yerlər yoxdur. O cümlədən də artıq hamıza yaxşı məlumdur ki, 2011-ci ildən etibarən artıq təhsil sistemində mərkəzləşdirilmiş qaydada işə qəbuldur və mərkəzləşdirilmiş qaydada müəllimlərimiz Təhsil Nazirliyi tərəfindən müsabiqədə iştirak edirlər. Artıq bizim məktəblərimizdə, təhsil qurumu məktəblərində xeyli sayda Azərbaycanın müxtəlif bölgələrindən gəlib çalışan müəllimlərimiz var. Yəni burada bəlkə də tamaşaçılarımız qorxur ki, bu regionun, bu bölgənin ləhcəsi daha çox məruz qalar. Yox, artıq bizim məktəblərimizdə bütün rayonlardan çalışanlarımız var. Təkcə, məsəl üçün, bu il ərzində 81 nəfər bizə yeni müsabiqə vasitəsilə işə qəbul olan gənc müəllimlərimiz var. Bəlkə də elə o zaman fərqliliyi hiss ediblər, başqa bir ləhcə hiss edib. Ola bilər, o da ola bilər. Tamaşaçılarımız bilən narahat olub. Ancaq ki, biz özümüz də, biz Məsələt Mərkəzimiz də bu sahələ daha çox diqqət göstərir, bu sahələ daha çox işləyir. O cümlədə mən sizə bir söz deyim. Deməli, ötən illəri Təhsil Nazirliyi Azərbaycanın bir neçə bölgəsində Azərbaycan dilinin hansı səviyyədə tətbiqi məktəblərdə bununla bağlı böyük bir monitoring keçirdi. Bizim bölgədən Qusar rayonu ərazisində Cərbalakən zonası var. Balakən, Zakatala və həmin zonada Lənkəran zonasında monitoringlər aparıldı. Özdə tamaşaçılarımız da hiss elədi ki, daha çox mən hansı zonaları bildirdim. Yəni bu zonalarda da monitoringlər aparıldı ki, görək bu zonalarda hansı formada Azərbaycan dilinin qaydalarına riayət olunur. Yəni ki, bu məsələ daim bizim diqqətimiz mərkəzindədir. Anar müəllim, daha bir məsələ. Bilirik ki, 9-cu siniflərin mart ayında artıq buraxılış imtihanları yaxınlaşır. İstər 9-cu siniflərin verəcəkləri buraxılış imtihanları, istər 11-lərin buraxılış imtihanlarında ümumiyyətlə hansısa dəyişikliklər var mı? Ötən ilə müqayisədə. Çıxışımın əvvəlində də bildirdiyim kimi, artıq 2008-ci ildən etibarən Respublikada yeni təhsil formasında tədris aparılır, yeni qaydalarına və bu qaydaların da qaydalarla təhsil alan şagirdlərimizin iş buraxılışı məhz bu il olacaqdır. Və təbii ki, Dövlət İmtihan Mərkəzi tərəfindən artıq hamıza məlumdur ki, buraxılış imtihanları artıq bir neçə ildir ki, orta ümumi təhsil məktəblərində Dövlət İmtihan Mərkəzi tərəfindən aparılır. Və bu yeni kurikulum qaydalarını təhsil alan, kurikulum formasında təhsil alan şagirdlərimiz üçün tədris proqramı da yeniləşib, tam fərqli formadadır. Və indi bunun nəticələrin artıq ölkə ictimaiyyəti, ümumiyyətlə təhsillə maraqlı olan bütün qurumlar hamısı bu il biləcək ki, yəni burada necə yeniliklər var, yəni bu yeniliklər, bu aparılan islahat hansı nəticəni verib, verəcək, nəticə necə olacaq. Təbii ki, Dövlət İmtihan Mərkəzi də artıq bu buraxılış, həm buraxılış, həm də ali məktəb, ali və orta ixtisas məktəblərinə qəbulda bu proqramları nəzərə alıb, yeni qaydalar tətbiq edib və hamımıza yaxşı məlumdur ki, artıq bir neçə ildir ki, həm buraxılış imtihanları, həm də qəbul imtihanları daha tezləşdirilir və bir neçə mərhələdə ibarət aparılır. Bu il 9-cu siniflərimiz iki dəfə buraxılış imtihanını verəcəklər. 11-ci siniflər isə bir dəfə buraxılış imtihanı verəcəklər və bunlar da mart, aprel və iyun ayında həyata keçiriləcəkdir. Bu buraxılış imtihanlarının və
qaydalar. Deməli, qaydalarda ondan ibarətdir ki, artıq bu dən etibarən 11-ci sinifi bitirən şagirdləri buraxılış imtihanında seçdikləri qrup üzrə o qrupa uyğun fənlərin balları onların qəbul imtihanında toplayacaqları bala təsir göstərəcək. Yeniliyin ən mühüm yenilik bundan ibarətdir. Görək ki, bu nəticəsində necə olacaq? Əvvəlcədən mən hələ bu barədə heç nə deyə bilmərəm. Anar müəllim, şagirdlər imtahanlar zamanı, imtahanlar qiymətləndirmə, summativ qiymətləndirmələr zamanı həm kiçik olsun, həm böyük summativlər vaxtı öyrəşiblər test üsulu ilə bunları keçirməyə. Amma imtahanlarda həm açıq, həm qapalı suallar var. Hazırdılar mı bu? Bəli, təbii ki, test də ölkəmiz ilk dəfə 1992-ci ildən tanış oldu. Çünki ilk dəfə olaraq ali məktəblərə qəbul imtahanında test tapşırıqlarından istifadə olundu və bunun da tam şəffaf keçirilməsi və burada insan amilinin artıq rol oynamaması həm bizim gənclərimizin ali məktəblərə qəbul olmasında böyük stimul yaratdı. Həmçinin insanlar da inandı ki, tam şəffaf şəkildə ali məktəblərə qəbul ola biləcəklər. Lakin bu sistemin 92-ci ildən bugünə qədər xeyli müddət keçmişdi və təbii ki, bunun da təkmilləşdirilməsində böyük ehtiyacı var. Bundan qabaq test tapşırıqları qapalı tipdə olurdu. Artı bir neçə idi ki, bu Dövlət İmtihan Mərkəzi tərəfindən açıq tipli suallar da qəbul imtihanlarına salınırdı. Lakin indi buraxılış imtihanlarında da açıq tipli testlərdən istifadə olunacaq. Summativ tapşırıqlarda mən sizə bir şey deyim ki, biz 10 gündür ki, Quba məktəblərində Təhsil Nazirliyinin xəttində, Təhsil Nazirliyinin nümayəndələri də iştirakı ilə birlikdə məktəblərimizdə Azərbaycan tarixi fənni üzrə böyük bir monitoring apardı. Və bu monitoring nə idi? Həm yeni bal sistemində keçdikdən sonra şagirdlərə verilən qiymətlərin nə dərəcədə doğru olub-olmamasını yoxlamaq, yəni bir tərəf, tələblərindən biri monitoringin. Həmçinin burada biz uşaqlarla test tapşırıqları və yazı işi formasında uşaqların səviyyəsini müəyyənləşdirdik və burada bizim tətbiq elədiyimiz suallarda açıq tipli suallar da var idi. Və təbii ki, ilk baxışdan şagirdlərimiz elə bu açıq tipli suallara öyrəşməyiblər. Biz bu çətinliyi özümüz müəyyənləşdirdik, hiss elədik. Deməli, burada yenə də əsas güc düşür nəyə? Müəllimlərimizin üzərinə. Çünki şagirdlərimizi bütün növ test tapşırıqları ilə işləməyi öyrətməlidirlər. Həmin çünki o summativ qiymətləndirməyə bağlı verilən tapşırıqlar, istər test nümunəsi olsun, digər tapşırıq nümunələri, müəllimlərin kömək vəsaiti də kitabları var, dəstəkləri əlavə olan müəllimlər üçün. Orada nümunələr formasında verilir və o nümunələrdə müəllimlərimiz test tapşırıqları, ümumiyyətlə tapşırıq formalarını hazırlamalıdırlar. Və yəqin ki, o hazırlayanda bu açıq tipli suallara da, yəni biz özümüz də öz müşavirələrimizdə, məktəb rəhbərlərinə bu tövsiyələrimizdə bildiririk və bildirəcək də ki, daha çox diqqət ayırsınlar ki, şagirdlərimiz artıq buraxılış imtihanında və yaxud da ali məktəbə qəbul imtihanlarında artıq belə kimi problemlərlə üzləşməsin. Digər bir cəhətdən də ki, indi ali məktəbə hazırlaşan şagirdlərimiz artıq bu problemin öhdəsindən gələ bilirlər. Çünki onlar daha fəal şəkildə hazırlaşdıqlarına görə, bu test tapşırıqlarını həllədiyinə görə o problemi aradan qaldıra bilirlər. Sağ olun. Daha bir sual dərslərdə əyanın vasitələrdən istifadədir. Yəni, valideynlər bildirirlər ki, hansısa bir dərs keçilir, istər kimya dərsi olsun, məsəl üçün fizika dərsi olsun, fənn olsun və yaxud da biologiyanın özü olsun, əyanın vasitələrdən istifadə olunmur məktəblərdə. Baxmayaraq ki, yeni məktəblər, gözəl şəraitləri var məktəblərdə, amma bunlar yoxdur, bunlardan istifadə olunmur. Bizim Quba rayonu ərazisində Quba təhsil şöbəsinin tabəçiliyində 135 məktəb var. 135 məktəbdən 65-i orta məktəb, tam orta məktəbdir, 43-ü ümumi orta məktəbdir, 27-si də ibtidai məktəb. Və bu məktəblərimiz Quba təhsil şəbəkəsində ən mürəkkəb təhsil quruluşuna malik olan rayonlardan biridir. Çünki birincisi məktəb sayı çoxdur, ikincisi relyef cəhətdən. Bizim yəni ucqar məktəblərimizdə belə, dağlarımızda belə məktəblərimiz var. Və o cümlədən də həmin bu məktəblərin maddi-texniki vəziyyəti, o cümlədən maddi-texniki vəziyyətin yanaşıb məktəblərdə olan tədris avadanlıqlarının, o cümlədən də onlara daxil olur hələ, yəni vəsaitlərdir. Bunların vəziyyəti
daha çox diqqəti çəkməlidir. Bizim hamımıza yaxşı məlumdur ki, bugünkü gündə məktəblərimizə Təhsil Nazirliyi tərəfindən çoxlu sayda əyani vəsait verilir. Xəritələr, müxtəlif plakatlar və s. və ilaxir sadalamaq istəmirəm. Yəni, bunlar hər biri var, məktəblərimizdə var. Bundan əlavə, məsəl üçün, deyirsiniz, kimya dərsi. Bu kimya dərsinin müəyyən o əyani vəsaitlə keçmək üçün burada nə tələb olunur? Birinci növbədə kimya laboratoriyasının olması. Yaxşı, bizim bu kimya laboratoriyası da təbii ki, daha böyük bir ərazi, daha böyük sinif otağı tələb edən bir formadır. Biz o, hamımız bilirik ki, artıq bir neçə idi ki, modul tipli məktəblər tikilir Azərbaycan ərazisində. Modul tipli məktəblər istənilən anda sökülüb, genişləndirilib və yığcamlaşdırıla bilən məktəb konstruksiyalarıdır. Və təbii ki, bu məktəblər də uşaq sayının daha az olduğu ərazilərdə tikilir. Və bu da nəyə görədir? Tutaq ki, 30 uşaqlı, 20 uşaqlı məktəblər var ki, uşaq sayı. Burada modul tipli məktəb tikilir. Burada artıq biz kimya kabineti qura bilmərik. Kimya kabineti təbii ki, daha geniş uşaq sayı, şagird sayı çox olan məktəblərdə olmalıdır. Və bu kimya kabinetləri, ümumiyyətlə tək kimya kabinetində gedmiş söhbət, yəni kabinet tələ biləyən fənlərinə bağlı. Bizim geniş iri məktəblərimizdə var olmayanlarla da bağlı biz daim Təhsil Nazirliyinə öz təkliflərimizi bildiririk. Bu geniş məktəblərdə geniş hansısa məktəblərdə, bir təcrübə keçirilir. Bu il bizim 3 məktəbimizdə yeni fən kabinetləri quraşdırılacaq, yəni artıq gəlir, razılaşdırılıb. Nüqədi məktəbində, sonra Hacı Qayb məktəbində. Məktəblərdə iri fizika kabineti, kimya kabineti, yəni bunlar quraşdırılacaq. Yəni bu sahədə biz işləyirik ki, şagirdlərimiz də təhsillərini ala bilsin. Bundan əlavə bizim şəhərdə olan bir çox məktəblərimizi də, o cümlədən bəzi kəndlərimizdə olan böyük məktəblərimizdə də fən kabinələri var və bu fən kabinələrindən də müəllimlərimiz istifadə edirlər. Növbəti sual təhsil şəraitinin yaxşılaşdırılması ilə bağlı nə kimi işlər görülüb? Deməli, təhsil şəraitinin yaxşılaşdırılmasına bağlı ümumiyyətlə dövlətimiz tərəfindən bugünkü gündə təhsilə çox böyük diqqət ayrılır. Çox üzr istəyirəm, Anar müəllim. Elə tamaşaçımızın ondan sonraki növbəti sual da elə onunla bağlıdır. Qarşıda hansı məktəblər üçün yeni binalar tikiləcək növbəti üçün? Onda ümumi belə sualı cavab verir suallara. Deməli, dövlət tərəfindən çox bugünkü gündə böyük diqqət ayrılır təhsil sahəsinə. Yəni, hərbi büdcədən sonra ikinci yerdə təhsil büdcəsidir. Və bunun da biz səmərəli effektiv nəticələrini görürük. Və xeyli sayda da bugünkü gündə Respublikanın ən ucqar nöqtələrində belə məktəblər inşa olunur, yeni vadanlıqlar verilir. O cümlədən də Quba. Yəni, bu yaxınlarda Cənab Prezidentimiz İlham Əliyevin Quba rayonuna səfərindən sonra bir sevindirici bir sərəncamla qarşılaşdı. Yəni, Quba rayonu Aliseko kəndində 960 yerlilik böyük bir məktəb kompleksinin inşası və artıq bugünkü gündə həmin inşa işləri aparılır. Orada tikinti işləri gedir. Yəni, bu, Quba üçün çox böyük bir məktəbdir. Bizim bir ikinci elə bir ölçüdə məktəbimiz yoxdur. İnşallah da açılışı olar, yəni ki, gələn inşası başa çatar. Yəni, bu həm böyük vəsait aparan bir işdir və vəsait də artıq prezident tərəfində, can prezident tərəfində bizə ayrıldı. Yəni, bu təhsil kompleksində hələ tamaşaçılarımızın maraqlandırdığı kimi hər bir kabinetlər də olacaq, böyük yeməkxanası da olacaq, akt zal da, idman zal da, böyük stadionu da. Yəni, bu, Quba üçün çox böyük bir tövbədir. Bundan əlavə, digər bir dövlət proqramı sayəsində Quba'da 8 modul tipli məktəbin tikintisi ilə bağlı Cənab Prezidentin sərəncamı oldu və bununla da bağlı Nazirlər Kabinetinin qərar qəbul elədi və alıcı bir tane məktəbinin binası artıq təhvil verilib. Həmçinin mən deyim, ötənlərdə Kürkün məktəbinin binası da istifadə verilmişdi fevral ayında bir il bundan qabağa. Yəni, hal-hazırda biz yaxınlarda açılışı olacaq məktəblərimizdən Çarxaçı kənd ümumi orta məktəbi, Nütəh kənd ümumi orta məktəbi, Cimi kənd tam orta məktəbi, bunlar da yeni artıq modul tipli məktəblərdir. Bugün sənə son tamamlanma işləri gedir. Bundan əlavə Zıxır məktəbində Rük,
Dərs məktəbidir artıq, rəsmi şəkildə istifadəyə açılış olmasa da istifadəyə verilib, artıq tikilib, yekunlaşıb. Şagirdlərimiz orada təhsillərini alırlar. Yəni, 8 məktəbin günkü gündə tikintisi həyata keçirilir, yekunlaşdırılır. Və bundan əlavə də yeni məktəblərimiz də var ki, yaxınlarda biz bunda şahid olacaq artıq. İndi mən demək istəmirəm. Prezidentin sərəncamında tamaşaçılarımız bunu şahid olacaqlar ki, artıq bir 3 məktəbimiz də yeni sərəncamla tikintisinə başlanılacaqdır. Görülən işlər geniş üstə dalıb, həm də sürətlənir, daha çox sürətlənir. Bundan əlavə də maddi texniki bazasında genişləndirilməsinə bağlı. Təkcə mən böyle deyim ki, ötən ay Uburan İcra Hakimiyyətinin başçısının dəstəyi ilə məktəblərimizdə xeyli sayda parta verildi, şkaf verildi, yəni çəkiliklər də olmuşdu. Bəli, bəli. Təhsil Naziri tərəfindən bütün inventarlarla təmin olunur. Yəni, o cümlədən də ki, əsas problem olan dərslik, dərslik də ki, nazirlik tərəfindən bütün məktəblər, ən uzaq dağ kəndlərindəki məktəblərimizə belə çatdırılır. Onu da deyim ki, bir haşidən kənara çıxaraq, ən sevindirici haldır ki, bizim ötən tədrisinin sonunda UTUL məktəbində 100% nəticə olmuşdu və ali məktəblərə qəbulla bağlı. UTUL kəndində bilirsiniz, ən yüksək kəndlərimizdən, dağda olan kəndlərimizdən biridir. Yani yüksək nəticə göstərilmişdi burada. Yəni, bu da nəyin nəticəsidir? Yəni, təhsil olan, istər laf yüksək, ucqarlarda böyle, dövlətimizin təhsil olan qayğısının nəticəsi. Qeyd elədiniz ki, sizdə dövlət hesabına dərsliklər paylandı, ən ucqar kəndlərə beləsinə dərsliklər çatdırılır. Bəs testlər, summativ qiymətləndirmələr zamanı testlər necə hazırlanır, necə dərcə olunur, bu proses necə gedir ümumiyyətlə? Onu bildirdim, mən bayaqlar bildirmişdim. Testlər, yəni, o testin hazırlanması çox sadə bir prosesdir. O müəllimlər tərəfindən, hər hansı bir tədrisinin müəllim tərəfindən hazırlanır o. Yəni, biz onunla bağlı xüsusi diqqət ayırmırıq ki, yəni, bu sahədə yəni, test çap olunsun, test verilsin. Çünki o, hər bölmənin sonuna bağlı olan o tapşırıqları müəllim özü müəyyənləməlidir ki, sinifin səviyyəsi hansı formadadır, sinif hansı dərsi daha yaxşı müəllimsədir, burada hansı tapşırıqlar daha çox verilməlidir. Çünki o sırf artıq müəllimin öz işidir. Düzdür, dövlət proqramı əsasında dərsini keçirir, dərslik əsasında dərsini keçirir. Ancaq ki, o testlərini hazırlayan müəllimlər özləri olur. Bircə böyük summativ qiymətləndirmələr zamanı məktəb rəhbərliyi tərəfinin nəzarəti ilə bu böyük summativ qiymətləndirmələr həyata keçirdik. Bunda da məktəb rəhbəri özü öz nəzarəti altında saxlayır. İstər direktor, istər direktor müavini bu testləri. Yəni, o, bir söz dediyimə sizə ki, şərt o deyək ki, deməli, summativdə mütləq testdən istifadə olunmalıdır. Müxtəlif vasitələrdən istifadə eləmək olar. O, biliyin qiymətləndirilməsi üçün test yalnız bir formadır. Yəni, formalardan biridir daha doğrusu. Yazı işi formasında da aparıla bilər, şifahi sorusuallar formasında da aparıla bilər. Müxtəlif form, metodlar var. Bu sualı artıq cavablandırdınız ki, yəni 11-ci siniflərin ali məktəbləri hazırlığı prosesində hansısa yeni dəyişikliklər, fərqli üsullar varmı? Məlumdur ki, bu il 11-ci sinifləri başa vuranlar kurikulumla təhsil alan ilk siniflər olublar. Dərs yükü təbii ki, Təhsil Nazirliyi tərəfindən müəyyənləşdirilir və proqramda hansı dərslər, zəruri dərslər varsa həmin dərslər salınır. Bundan əlavə bizim Təhsil Nazirliyi, çünki buraxılış imtihanları, onların işinin müəyyənləşdirilməsi, prosesinin aparılması Təhsil Nazirliyinin işidir, Dövlət İmtihan Mərkəzinin işidir. Onlar, o işi onlar qururlar. Yəni, bizim təhsil sahəsi olaraq bizim işimiz isə nəsə, o dəyişiklik ötən ilki ilə bu biz də o dəyişikliklərə müəyyən qədər əvvəlcədə bir neçə müddətindən əvvəldən hazırlaşmışıq və bu kurikulum formasında gələn siniflərimizdə biz ötən təhsil ilindən etibarən təmayüz siniflər yaratmışdıq. Təmayüz siniflər nədən ibarət idi? Deməli, necə ki, o uşaqlar birinci qrup, ikinci qrup, üçüncü qrup seçmirlər ixtisaslara. Həmin o qruplara uyğun formada da bizdə təmayüz siniflər var. Bəli. Yəni, bu təmayüz siniflər texniki, sonra riyaziyyat, iqtisadiyyat, humanitar və təbiət fənləri istiqamətində olan 4 təmayüz istiqamətli siniflər idi. Səhv eləmirəmsə, pilot layihə kimi yaradıldı və nəticə verdi mi? Yəni, i̇ndi o nəticəsini yəndirəm. Bu il biz biləcəyik ki, bu nəticə necə oldu. Çünki indi həmin o təmayüz siniflərdə 11-cilər bu il qutaracaq, bitirəcəklər. Yəni keçən üçün bu ilki 11-ci sinifləyər, keçən 10-cu sinif idi və təmayüz siniflər yaradıldı. Və bugünkü gündə bizim artıq 15 məktəbimizdə təmayüz sinif var. 23
sinifimiz var. 15 mektepte rayon arasında. Grupa şagirden erdesi esasında birinci grupa hazırlaşan şagird tahki seçir texniki temalli sinifi ve həmin texniki temalli sinifte ders yükü texniki fənlere daha çok yer ayrılır ve onun için de şagird için de artık mesela için orada tahki ümumi tarix fənli yoxdur. Çünkü o şagird birinci grupta gruptaki ixtisasları seçtiğine göre ümumi tarixle məşğul olmadığına göre biz şagirde artık yerine ümumi tarixini yükləmirik. Ve o ümumi tarixin yerine tutar ki, bir saat riyaziyyat, bir saat fizika dersi daha çok da olur. Yani bu da sırf ona hesablanır ki, şagird bu yeni qaydalarla buraxılış imtihanlarını verəndə ve qəbul imtihanı verəndə de onun için daha rahat olsun. Daha yüksek netice elde edebilsin. Bu sadaladığınız qaydalar, daha doğrusu təhsildeki bu islahatlar, şagirdlerin adeten var idi ki, belə bir qayda var idi ki, 11-ci sinifler artık müəllim yanına gedirdiler, müxtəlif repetitor yanına gedirdiler ve derslerden yayınırdılar. Yani bu hansısa bir dəyişikliyə yol açdı mı? Tabii ki, ben bu təmalilərlə bağlı danıştım ben. Çünkü repetitor fəaliyyəti bir dersin tədrisi prosesinde mani olan bir prosesdir. Çünkü şagirdler bir sırada derslerden yayınırlar. Ya, vurguladığım gibi, ta ki birinci grupa hazırlaşan şagirdir, tarix dersidir, mənim tarix dersinin ne işim var? Yani bu da süni olarak dersin yayma hallarının artırılmasına gedib çıxır. Sırf təmal sinifdə orada müəyyənləşdirilmiş proqram şagirdin artı repetitor yanına getməsini de ehtiyac yaratmır, ehtiyac olmur və orada ona o dərsdə otursa, dərsdə keçdiyi proqram artık yani tədrisdə də elə ki, artık 10-cu, 11-ci siniflərdə program aşağı siniflerde keçdikleri programın təkrarıdır. Yani kurikulum kaydalarında böyle müəyyənləşdirilib. Çünkü evvel tutaq ki, tarix dersin 5-ci sinifdən 11-ci sinifə kimi bir ümumi programı keçirdi ve 11-ci sinifdə yekunlaşdırırdı. İndi artık o 11-ci sinifə qədər keçirilən hissə 9-ci sinifdə yekunlaşır. Ve 10-11-ci siniflerde yeniden təkrar edilir. Ve bu şagird üçün artık yaxşı imkan yaradır ki, repetitor müəllim yanında getmədən məktəbdə oxusun, hazırlaşsın və yüksək nəticədə əldə eləsin. Yəni, sırf bu istiqamətdə bizim bu təmayül siniflər və proqramımız müəyyənləşdirilmişdir. Müəyyənləşdirilib. Amma bəs təmayül olmayan məktəblərdə indi vəziyyət necədir? Təmayül olmayan məktəblərdə də, çünki onlar adi sinif adlanılır. Çünki elə şagird var ki, ya 10-cu sinifdə, 10-cu sinifə keçəndə elə imtihan verəcəyi istiqamətə müəyyənləşdirmir. Və yaxud da ki, orta ixtisas təhsil almaq istəyir, ali təhsil almaq istəmir və təmayül sinif seçmir. Həmin şagirdlərimiz də 10-cu sinifdə təhsil alır. 10-cu sinifin də proqramları, yəni dediyim kimi, 11-ci sinifdə kurikulum qaydasında, 5-ci sinifdə, 9-cu sinifə qədər keçdiyi proqramın təkrarıdır. Yəni, belə nəticənə belə çıxır ki, adı sinifdə də belə hazırlaşa, tam rahat şəkildə məktəbin qaydalarına əməlləsə, hazırlaşa bilər. Əməl edirlərmi və ötən ilə müqayisədə məktəblərə təbii ki biz yenə də məktəblərimizdə monitorinqlər aparırıq, dərsə davamiyyətinə də bağlı bizim mütəxəssislərimiz, əməkdaşlarımız məktəblərdə tez-tez olurlar və bunun nəticəsi də yaxşıdır. Şagirdlər məktəbdən yayılma halı xeyli dərəcədə ötən illərə nisbətən azalıb. Anar müəllim, qeyd elədiniz ki, ötən il, hətta Utuq məktəbin deyəsində səhv eləməmsə, qeyd elədiniz ki, 100% nəticə əldə olunub. Bax, repetitordan danışdınız. Mən onu demək istəyirəm ki, yəni Utuq kəndi, bilməm, olmuşsunuzsa. Bəli, bəli. Utuq kəndində, Ucqardağ kəndidir. Hə, Ucqardağ kəndidir. Utuq kəndində repetitor fəaliyyətindən söz belə gedə bilməz. Bəli. Ancaq ki, 5 nəfər şagird Ali Məktəb balını topladı. Ondan 4-ü Ali Məktəbə qəbul olundu. Hətta biri Heydəliyev adına Hərbi Akademiya qəbul olundu dövlət hesabına. Bu yüksək nəticədir. Biri də orta ixtisas seçmelidir. Çünki ödənişli əsaslarla oxumağa imkanı yox idi. Ödənişli əsaslarla olan Ali Təhsil müəssisəsinin ixtisasına qəbul olunurdu. Valideynin istəyi ilə, uşağın istəyi ilə o da orta ixtisas məktəbini seçdi. Yani bu artı 100% nəticə deməkdir və Respublikanın hər bir yerində nümunə olacağı bir nəticədir ki, yəni Ucqardağ kəndində belə repetitor fəaliyyət olmadan məktəb təhsilinə, ali məktəbə özü də yüksək nəticələrlə qəbul olmaq olar. Yəni mənə elə gəlir ki, bu nəticəni təkrarlayan heç bir bəlkə də bölgəmiz yoxdur. Sizcə bu ilin nəticələri necə olacaq?
Məcburi nəticələrdə... Testis, bildiyimiz ki, monitoringlər keçirirsiniz. Ha, biz keçiririk, çünki təhsil şöbəsi olaraq da biz həm ötən il, həm də bu il 9-cu siniflər arasında, buraxılış siniflər arasında özümüz test tapşırıqlarının ibarət toplularla testlər həyata keçirdik, sınaq testləri, imtihanları həyata keçirdik və bu həm şagirdlərin buraxılış imtihanlarının hazırlığı, həm onların səviyyəsinin mənləşdirilməsiydi. Və ötən biz fevral ayında bunu həyata keçirdik, buraxılış imtihanlarının nəticəsi oldu. Bu ildə biz dekabr ayında həyata keçirmişdik. Yəni, inanıram ki, yəqin ki, nəticə yaxşı olar. Təbii ki, nöqsansız yer yoxdur. Bizdə də yəqin ki, həm də bu ilki ki, yeni buraxılışlar, 11-ci siniflər, yeni qaydaların buraxılış olduğuna görə nəsə nöqsanlarımız ola bilər. Ancaq ümumi nəticəni yenidirəm. İmtihanlardan sonra müzakirə eləmək daha yaxşı olardı ki, görək, harada da çatışmamazlıqlarımız var, harada hansı uğurlarımız var. Yəni, və son olaraq, yəni ki, xəbəriniz var, təmayüz siniflərlə də maraqlanırsınız. Hansı qruplar üzrə daha maraqlıdır şagirdlər bu il? Deməli, bizdə daha çox humanitar və iqtisadiyyat istiqamətlərində, daha çox riyaziyyat iqtisadiyyat istiqamətində belə götürəndə, ekvivalentini götürəndə ikinci qrupa daha çox maraq var və bu sahəni seçənlər daha çox olur. Bu sahədə həmişə də yəqin ki, mümkün deyil iqtisadiyyat bizim əsasən bazar iqtisadiyyatında yaşayırıq. Yəni ki, bu maraqlar, banklar, bank fəaliyyəti, müxtəlif iqtisadi sahələrin daha çox inkişaf eləməsi və biz ki, mümkün deyil dövlətimiz iqtisadiyyatın inkişafına daha çox diqqət ayırır. Yəni ki, bununla bağlı şagirdlər də gələcəkdir, bir iqtisadçı kimi və yaxud da ki, audit kimi formalaşmağı daha çox istəyirlər. Yəni. Anar müəllim, təşəkkür edirəm. Zaman ayırdınız, gəldiniz verilişimizə. İnanıram ki, izləyicilərimizi maraqlandıran bütün suallara burada cavab tapdılar. Sorğu-sual verilişini izlədiniz. Sağ olun.